qanun çərçivəsində yoxlansa, Sıraqəddin Cabbarovun birbaşa həbsi elə bir böründədir. Saatlı rayon sakini Sabit Mirzəyev, Sabirabad rayon icra hakimiyyətinin başçısı Sıraqəddin Cabbarov tərəfindən məhkəməyə verilib. İcra başçısı ondan 30.000 manat təzminat tələb edir. Vətəndaş deyir ki, məhkəməyə verilməsinə səbəb icra başçısının qanunsuz əməlləri ilə bağlı etdiyi şikayətlərdir. Sıraqəddin Cabbarovun Saatlı rayonda o ədalətsiz əməllərindən mən sosial şəbəkələrdə müsahibə verməyi və onunla bağlı yazdığım ərizələrlə bağlı bu adam özünə görə şər böhtan sayıb və məni götürüb məhkəməyə verib. 30.000 manat təzminatla məhkəməyə verib məni. Özə hansı bir vətəndaşı məhkəməyə verib? Bax, bu cür yaşayan vətəndaşı. Sərvətli ölkədə yaşayan, bax, acından ölən vətəndaşı bu adam məhkəməyə verib. Bununla bağlı mən müsahibələr vermişəm. Bununla bağlı mən aidiyyət üzrə orqanlara, Respublika prokurorluğuna, korrupsiya, bir orqan yoxdur ki, mən bununla bağlı mən müraciət eləməyim. Müraciətlərimin nəticəsiz kimi yəni, qələmə verilir. Axı, burada elə uzağa getməyək. Bax, bu Saatlı rayon Molla Vəzirli və Ağrəhimli kəndinin gölməçə deyirlər. Yəni, orada çala deyilən ərazi var. Ora görə torpaq doldurulanda demişdilər ki, asta əmlaklı ailələr üçün nə bilim, evlər tikiləcək, bina tikiləcək, orada şəraitlər yaradılacaq. Və insanlar çox orada narazıydı gölməçənin dolmasına. Əhali qalmışdı yara. İnsanları bir yolla yola verdilər, yatızdırdılar. O həmin gölməçədə dolmuyor günləri. Bir qismi dolub, ora ayrılan vəsaiti hansı şirkətə atılıbsa, o şirkət sahibinin adına sənə vermişəm. Məsələ hələdə öz həllini tapıyor. Mən saat İmişdilo rayonda Respublika Prokurorluğu Kamran Əliyevin də qəbulunda olmuşam. Şəxsən Sıraqəddin Cabbarovun ədalətsiz əməllərlə bağlı da ona da mən bildirmişəm, onunla da bir 10 gün sonra mən korrupsiya binasına da çağırmışam. Orada da ərizələr vermişəm, mən indi ərizələrimin nəticəsini gözlədiyim bir vaxtda bu Sıraqəddin Cabbarov götürüb məni məhkəməyə verib 30.000 manat təzminatla. Mən Saatlı rayonda nə utanmıram, dolanışımın nə dərəcəsində yaşamam. 283 manatdan başqa heç bir əmək haqqım yoxdur. Biz on qabı yığıb, nə bilim, börkən yığıb kənd camatı nə ilə dolanır ki? Belə bir həyat keçirdirəm. Mənim evdə valideynim yataq xəstəsidir. Sıraqəddinin göndərdiyi o polislər var idi davamlı şəkildə. İcra hakimiyyətinin o sərxoş işçiləri gecələr gəlib qapıma. O vahiməli səslərlə, təqqirəli sözlərlə, axırı mənim valideynim də yataq xəstəsidir. Bu günlərdə özümün Sıraqəddin Cabbarov durumu o vəziyyətə qoyub. Mən məhkəmənin 29-unda ədalətli, ədalətsiz qərarlarına fikir verəndən sonra bir dənə də mənim də hardasa əgər bu həyatda yaşamağım Sıraqəddinə ağırlıq verirsə, yenə qərarım ədalətsiz çıxsa özüm barəsində lazım tədbirlərimi görəcəm. Mən istəyirəm mənim səsimə ölkə rəhbəri səs versin. Prezidentin nəzarətində qalsın, prezident Sıraqəddin Cabbarov barəsində qəti tədbir görsün. Bunun tədbiri ki, prezident səviyyəli görülməlidir. Bunun aşağı orqanlar bunun gücü çatmır elə bir Sıraqəddinin bu ədalətsiz əməlinə. Sıraqəddin Cabbarov Saatlı rayonda humanitar yardıma bax, mən müraciət eləmişəm. Bax, belə bir vətəndaşam, dəmir butqan içində yaşayan bir vətəndaşam. Mənim evdə iki az yaşlı uşağım, rahat uşaq evladım var, xəstədir. Mən humanitar yardıma müraciət edəndə, mənim humanitar yardımla bağlı ərizələrimə cavab gəlirdi ki, bizim şotda pulumuz yoxdur. Humanitar yardımları Saatlı rayonda, Sıraqəddin Cabbarovun dövründə kimə verilir? Poçtun işçilərinin adına yazılıb, ATS işçilərinin adına yazılıb, mədəniyyət işçilərinin adına yazılıb və Yeni Azərbaycan Partiyasının işçilərinin adına yazılıb. Orada yüksək miqdarda pullar var. Yəni atılıb, götürüb. Bununla da bağlı həmin humanitarın, rəhbərin istəyərdim korrupsiyanın binasına çağırsın. Və keçmiş ümumi şöbənin müdürü təkrar-təkrar öz adına və öz yaxın qohumlarının adına o yardımları atıb mənimsənilir. Bu Sıraqəddin Cabbarov da burada deyir ki, mən nə humanitar yardımlardan xəbərim olmayıb, ya Saatlı rayonda su daşqınında tikilən evlərdən xəbər olmayıb. Bu Sıraqəddin Cabbarov Saatlı rayonda işləyəndə bütün əhalini yığmışdı boğaza. İndi bu necə o boyda evlər tikilib, bu xəbər olmayıb, mənə maraqlıdır. Saatlı rayonun su daşımayan yerlərində evlər tikilib. Bunun ədalətsiz əməli xahiş edərdim. Əgər qanun ölkədə qanun kimi işləyirsə, mən səsimə səs verilsin. Təzminatdan qabaq qoy deyim də mən. Bu mənim üstümə, bu bir zaman olub ki, mən o icra hakimiyyətində evladım xəstə olanda 100 manat pul mənə verməyən bir insan.
Onda mən açıq biblərinə ərzələrdən başım çıxmırdı. Bununla bağlı biblə məlumatlarım yox idi bu Sıraqədin Cabbarovla bağlı. Sonradan bu İmumi Şöbənin müdürü var orada, Vasif Allahverdiyev. Elə bununla bağlı mənə ərzələrdə o yazdırırdı əvvəl. Ki bunu yaz, bunu yaz, bunu yaz. Sonra elə oldu ki, məni elə bu özü də bəlaya saldı. Və mən artıq bu günləri, yox, Sıraqəddin Cabbarovdan düz 5 ildir mən şikayət edirəm. O gün bu Sabirabad rayonuna gəlib deyini, mən saatlıda arxancılı tapıb şikayət yox. Mən ondan 5 ildir ki, mən etmədiyim orqan yoxdur şikayət. Bunun korrupsiya faktları var, bunun geniş korrupsiya faktları var. Saatlı rayonun o, Mollabəzili Ağrəhəmli kəndinin gölməçəsinə ayrılan vəsait, qanun çərçivəsində ha, belə-belə üstörtülmə şəkildə yoxlanış yox. Qanun çərçivəsində yoxlansa, Sıraqəddin Cabbarovun birbaşa həbsi ilə bir böründədir. O həbsə getməyə, bir saatlı rayonda onun törətdiyi əməllərə görə həbsə getməli idi, amma bu başqa rayonu icra hakimiyyəti getdi. Bununla da bağlı deyərdim ki, ölkə rəhbərinin bunun əməllərindən xəbəri yoxdur. Məsələ ilə bağlı Sıraqəddin Cabbarovdan vətəndaşın iddialarına münasibət öyrənə bilmədik.